5x dünya çempionumuz Rafael Ağayev lider olduğu komandada karatenin vətəni olan Yaponiya millisi ilə bürünç medal uğrunda görüşə çıxdı. Azərbaycan karatçısı İlina Zaretska karyerasında ilk dəfə dünya çempionu oldu. Madriddə təşkil olunan çempionatda idmançımız 68 kg çəki dərəcəsində yarışın final görüşündə Rusiyalı Viktoriya Zaretska dünya çempionatının qızıl medalının qalibi oldu. Ermənilər MMA döyüşçüsünə hücum etdi. Moskvada qarışıq döyüş növləri üzrə MMA keçirilən döyüşlərdə Absolute Championship Berkut turnirində dava düşdü. Hadisə Qörgü Qaraxanlı Timur Naqilin döyüşündən sonra baş verdi. Biz Əsəd döyüş təşkilatı olaraq MMA, grappling və sanda üzrə fəaliyyət göstəririk və bu ildən etibarən klubdan fərqli olaraq yarışlar təşkil edib, təşkilat kimi formalaşmışıq. Və bununla bağlı həm MMA Pankraton Grappling Federasiyasının prezidenti Azad Əsgərova təşəkkürlərimizi bildiririk. Bizim əsas məqsədimiz odur ki, bu idmanı inkişaf etdirmək və Azərbaycanın ən güclü döyüşlərini ortaya çıxartmaq və bizim klubun idmançıları da gördüyünüz kimi bəziləri məşqlərini davam elətdirir və güclər siyahısına girmək istəyir və mən bu yolda birlikdə Təbriz Bəşirovla bir yerdəyim. Hal-hazırda Ukraynada təlim məşqdə olduğu üçün gələ bilmədi. Və onunla bir yerdə bizim ən məqsədimiz Azərbaycanın ən güclü döyüşlərini ortaya çıxartmaqdır.